Vaxtınız xeyir. Xəzər Aktual yenidən efirdədir. Bu gün haqqında müharibə illərində əsgər ailələrinə gələn qara kağız kimi danışdığımız xərçəng xəstəliyindən söhbət açacaq. Suallarımızı isə Azərbaycan Tibb Universitetinin Onkologiya Klinikasının direktorunun müavini Nəsimi Qasımov cavablandıracaq. Nəsim müəllim, xoş gəlmişsiniz. Çox sağ olun, çox minnətdaram. Bugün ənənəvi olaraq bizim verilişimizdə gənclərimiz iştirak edirlər. Azərbaycan Dövlət Gömrük Komitəsi Akademiyasının tələbələri və Qərbi Kaspi Universitetinin Tətbiqi Politologiya Mərkəzinin ekspertləri qatılıblar verilişimizə. Onları da müzakirədə fəal şəkildə iştirak etməyə dəvət edirəm. Nəsim müəllim, spesifik bir mövzudur və bəzən sizin də müsahibələrinizdə qeyd etdiyimiz ki, ümumiyyətlə bu xəstəlik haqqında danışmağa belə insanlar çəkinirlər. Xərçəng üzrə Beynəlxalq Araşdırma Mərkəzinin son proqnozlarına görə, ümumiyyətlə bu ilin sonuna qədər xəstələrin daha da sayı artacaq. Təxminən 18,1 milyon dünya üzrə xərçəng xəstəliyi tutulan insanların sayının artacağı bildirilir. Səbəb nədir? Nə üçün bu xəstəlik get-gedə inkişaf edir? Deməli, o rəqəm xəstələrin ümumi sayı deyil, bəli. İl ərzində xəstələnənlərin sayıdır. İl ərzində. İl ərzində. Çox minnətdaram sualınıza görə. Bir başlanışda bir təzadlı müqayisə apardınız. Bəli. Mən həkim olaraq, onkoloq olaraq şəxsən ona razı deyiləm. Niyə? Mən cəmiyyətin əhval-ruhiyyəsini ifadə edirəm. Cəmiyyətin əhval-ruhiyyəsini də elə bir şey yoxdur. Məsələ buradadır ki, gün ərzində hər bir həkim, hər bir onkoloq kifayət qədər çoxlu xəstələrə baxır. Təbii ki, bunların içərisində bu prosesi çox kəskin, barışmaz, çox ağrılı qəbul edən insanlar var. Qəbul edirik. Tək bu xəstəlik yox. İstənilən bir xəstəliyi insan belə qəbul edir. Çünki hamı sağlam olmağa çalışır. Xəstəlik niyə çox rast gəlinir? Niyə get-gedə artır? Bu cəmiyyətdə hamını maraqlandırır. Ancaq bir şeyi qəbul eləməliyik ki, bəşər yarandığı gündən müəyyən xəstəliklər mövcuddur. Və eralardan qabaqda baxdıqda insanların orta ömrünü müqayisə eləyəyin. Yadımızda qalan sərkərdələr olur. İskəndər Makedoniyalı təqribən 30 yaşına çatmadan rəhmətə gedib. 1913-cü ildə Çar Rusiyasında orta ömür 43,7 il olub. Bu günləri bəşər cəmiyyətinin yüksək inkişaf etmiş və özünün pik nöqtəsinə çatmış sosial ölkələrdə insan ömrü 80 yaşı keçib. 90-a çatmayıb, ancaq 84 belə bir rəqəm var. Bizim ölkəmizdə artıq 1913-cü ildə biz də Çar Rusiyasının tərkibində olmuşuq. Bugün, Allahın bu gününə çox-çox şükürlər olsun ki, müstəqil bir dövlətik. Həmin vaxtdan bu vaxta 100 ildən bir qədər artır vaxt keçib. Artıq bizdə orta ömür kişi və qadında üst-üstə götürsək 70-71 yaşdır. Deməli, insan ömrü təqribən 2 dəfə uzanıb. Və bu uzananda biz nələrdən, hansı xəstəliklərdən qurtarmışıq, əvəzinə bir xəstəlik gəlir. Biz küllü infeksiyalardan qurtarmışıq, küllü qida çatmamazlığından əziyyət çəkilən xəstəliklərdən qurtarmışıq və kifayət qədər inkişafda olan bir ölkəyik. İnsan ömrü kifayət qədər artıb və müəllimlərimdən biri 1980-ci ildə Moskva şəhərində Nikolay Nikolayeviç Bulaxin o özünün sosial vəziyyətinə görə cəmiyyətdə çox aparıcı alimlərdən biri olub və mühazirələrini belə başlayardı ki, 20-ci əsrin sonunda, 21-ci əsrin əvvəlində hər kəs öz xərçənginə qədər yaşamalıdır. Bu insanlara qarğış eləmirdi, insanlara uzun ömür arzuluyurdu. Və bu uzun ömürdə bu qədər yüksək texnokrat bir əsrdə yaşadığımız vaxtı
Bir sıra xəstəliklər artmağa doğru meyillidir. Onların içərisində bəlkə də onkoloji xəstəliklər kifayət qədər yuxarıda duran bir rol oynayır. Təsadüfən o sualı vermədim Nəsim müəllim sizə. Əslində siz müsahibələrinizin birində qeyd etmişsiniz ki, qəflət ölüm səbəbləri arasında ürək xəstəlikləri və beyin qan damarları xəstəlikləri öndə gedir. İkinci sırada isə xərçəng xəstəliyi dayanır və ölüm səbəblərinin 17%-ni təşkil edir. Bu sizin ifadə etdiyiniz rəqəmlərdir. Və belə olduğu təqdirdə cəmiyyətimizdə xərçənglə bağlı bu qədər qorxu və təlaşın səbəbi nədir? Nə üçün yaranır? Ola bilsin ki, bu təlaşın səbəbi ola bilsin, yox, həqiqətən də belədir. Cəmiyyətdə bir qapalılıq var. Müəyyən xəstəliklərdən insanlar özünü cəmiyyətdə sanki bir stigma, utancaqlıq, gizlətmə hissi var. Bunların içərisində vərəm xəstəliyidir, xərçəng xəstəliyidir, sinir sistemin pozunluqları xəstəlikləridir, psixiatrik xəstəliklərdir. Bununla heç kim fəxr eləmir. Ancaq həmən intervyudə belə bir misal da çəkmişəm ki, insan infarkta tutulur, Allah göstərməmiş, ya rəhmətə gedir, ya sağalır. Biz sağalanları görürük. Onlar bütün hadisələrdə bu infarktdan necə məharətlə sağaldığından və həkimlərinin şöhrətindən danışır. Və həkimlərin ünvanına bir minnətdarlıq hissi. Hətta belə də pafoslu çıxır ki, az qala ölmüşdüm, həkim məni ölümün caynağından çıxartdı, qoydu cəmiyyətə. Ancaq cəmiyyətdə heç kəs açıq-aşkar bəd xəstəlikdən sağalıb 10 illərdir yaşadığınla müsahibə vermir. Bir səbəbi nədən ibarətdir? Çünki cəmiyyətdə xərçəng xəstəliyinə tutulan insanlara potensial ölü kimi yanaşırlar. Yəni, o artıq özünü müəyyən qədər kənarlaşmış hesab edir. Doğru olmayan bir yanaşma formasıdır. Cəmiyyət çox rəngarəngdir. Cəmiyyətin bütün rəngləri var. Təəssüf ki, onun qara rəngi də var. Sizin dediyiniz kimi. Bəli. Qara rəng bəd xəstəliyi, şiş xəstəliyinə tutulmuş insana aid deyil. Qara rəng ümumiyyətlə çıxılmaz vəziyyətdə qalmış insanlara aiddir. Tək bu onkoloji xəstəliklər deyil. Sadəcə olaraq, axırıncı onkoloji xidmət haqqında qanun qəbul olunana qədər, istərsə isteri dövründə, ondan da qabaq, biz bəd xəstəliyi, şiş xəstəliyini insanlardan gizlin saxlamışıq. Yalnız son qəbul olunmuş, 2007-ci ildə qəbul olunmuş qərara əsas, qanuna əsasən, artıq xəstə bir hüquq qazanır ki, öz xəstəliyi haqqında məlumat almaq hüququ var. Və bu ikinci haqqı kimi gedir onun, öz həkimini seçmək haqqı var, sonra isə xəstəliyi haqqında məlumat almaq haqqı var. Sizcə bu daha doğrudur? Mənə elə gəlir, bu daha doğrudur. Niyə görə deyirəm daha doğrudur? Biz əvvəllər güya bir sosial cəmiyyətdə yaşayırdıq və insanın bütün qayğılarını dövlət sanki öz üzərinə götürmüşdü. Bəli. Ona bir mənzil verirdi, insana o mənzildə yaşadırdı, həyatın sonunda mənzili başqa bir adama verirdi. Bir varislik, bir mülkiyyət hüququ o qədər güclü deyildi. İndi yaşadığımız cəmiyyət xüsusi mülkiyyətin bir varisliyin üzərində qurulub. Bəzən xəstələrə qohumları, əqrabaları deyəndə ki, xəstədən gizlədim onun dərdini, mən etiraz edirəm. Deyirəm, bilirsinizmi, bu insanın müəyyən əmlakı var. Evlatlarının hamısı da eyni xarakterdə deyil. Bu diriykən, bunun əmlakının, bunun biznesinin, bunu yaratıb qurduğu işin davamını kimə tapşırmağını öncədən bilməlidir. Və xəstə bu bizdən razılaşır. Və bizdən razılaşır ki, doğrudan da məsələ bu yerdədir. Və bu bir günün işi deyil. Bundan ötəri vaxt lazımdır. Əgər biz, yenə deyirəm, o ölkələri götürsək ki, orada insanlardan bu dərd gizlənilmir. Məsələn, xristiyanlıqda bazar günlər duaları var. Vaskreski molitva, üzr istəyirəm ifadəmə görə, başqa dildə dediyimə görə. Və insanlar, bu xəstə olanlar o dualara gedirlər və orada o duanı oxuyan din xadimlərin köməyi ilə onlara aşılanır ki, ölüm həyatın davamıdır.
Nəsir müəllim, xəstənin yaxınlarının, doğmalarının, cəmiyyətin bütövlükdə münasibətinin psixoloji faktor kimi onun sağalmasına və yaxud daha uzun ömür yaşamasına nə kimi təsiri var? Tək xəstələrin yox, xəstənin ətrafındakı insanların müsbət emosiyalarının, xəstənin orqanizminin bütün qüvvələrini mobilizasiya edib xəstə ilə mübarizə aparmaq üçün böyük şəraiti var. Mən sizə çox sadə misallar deyim. Gələn xəstələrin bir qrupu kifayət qədər mülayim, xoş təbiətli, həyatın sonunun varlığına inanan insanlardır. Bunlarda proqnoz dediyimiz bir şey var, xəstəliyin sonraki 10 il, 15 il, 20 ilə gəlir çatır. 55 yaşında bir xəstəliyə tutulmuş adamı biz 20 il yaşada bilsək, o orta ömrünü də keçmiş olar. Ancaq xəstədə elə bir ciddi xəstəlik yoxdur, çox erkən mərhələdir. Onu vaxtında müalicə eləyib, onun ömrünü yəni tam sağalda bilərik. Xəstə bu həkimə, o həkimə, o ölkəyə, bu ölkəyə illərlə fırlanır, hamı ilə dalaşa-dalaşa bir ağır imic özündə və öz aurasında yaradır. İnanın, onların proqnozu çox pis olur. Nəsir müəllim, mən gənclərimizə də imkan tanımaq istəyirdim. Onların da sualları var sizə. Kimin sualı var? Buyurun. Qərbi Kasb Universitetinin Tədbiqi Politoloji Mərkəzinin eksperti Elmin Salihovlu. Mənim sizə sualım bundan olacaq, Nəsir müəllim. Azərbaycanda onkoloji xəstəliklər olduqca artıb. Bunun qarşısını almaq üçün insanları necə maarifləndirmək lazımdır? Mən çıxışımın əvvəlində də dedim, Azərbaycanda yox, dünyada bayaqlar 18 milyon xəstələnmə dedilər. Bir 6-7 il bundan qabaq bu rəqəm 10 milyon idi. Artıq keçmiş 15 il ərzində bu 2 dəfə artır. Əhalinin də sayı artır. Əhalinin də sayı artır. Ancaq əhalinin sayı yenə də üzr istəyirəm. Yeni doğulmuşların hesabınadır. Xərçəng xəstəliyi 40 yaşından sonraya. Azərbaycanda kəskin artma deməzdim. Bəd xəstəliklər ekspertlərin dediyinə görə ildə 1% artır. Bir sıra bəd xəstəliklər kəskin artır. Bir sıra bəd xəstəliklər azalır. Azərbaycanda artmağa meyilli olan bəd xəstəliklər qadınlarda süd vəzinin xərçəngidir, bəd xəstəlikidir. Kişilərdə prostat vəzinin bəd xəstəlikidir. Ağciyərin bəd xəstəlikidir, yoğun bağırsağın bəd xəstəlikləridir. Bunun hər bu sadaladığım xəstələrin hamısı ya ətraf mühitin çirklənməsindən, ya qidalanmanın düzgün qurulmamasından, ya ağır artıq bədən çəkisindən, ya fiziki hərəkətlərin, aktiv fiziki fəaliyyətin olmamasından, bir sıra mövcud infeksiyalardan və ultrabənövşəyi şüalardan və ətraf mühitin çirklənməsindən asılıdır. Bu eksogen, yəni xaricdən gələn faktorlardır. Azərbaycanda artan xərçənglərdən vaxtı ilə uşaqlıq boyunun xərçəngi çoxalıb, o vaxtı ki, ailədə 10-12 uşaq doğulardı. İndi ailədə 1-2 uşaq olur, artıq uşaqlığın boynunun xərçəngi o qədər çox deyil, əvəzində süd vəzinin xərçəngi artır. Ona görə ki, hər bir gənc xanım özünün təhsilinə, karyerasına, həyatını qurmağa ayırdığı vaxtdan aylanda görür ki, onun yaşı 30-u keçib. Statistika göstərir. 30 yaşından sonra ailə quran qızların süd vəzi xərçənginə tutulma ehtimalı digərlərinə nisbətən, daha erkən ailə quranlara nisbətən çoxdur. Bu mütləq deyil, ancaq çoxdur. Və yaxud da ki, 50 il bundan əvvəl mənim tələbə olduğum illərdə hər gecə xəstəxanəyə mədə deşilməsi ilə adamlar gələrdi. İndi artıq mədə deşilməsi yoxdur. Niyə? Çünki normal qidalanma var. O vaxt aclıq var idi. Normal qidaların içərisində ət və heyvani yağların miqdarı get-gedə artır. Yoğun bağırsaq xərçəngini ölümü üçüncü yerə çıxardıb. 1 milyon çatmayıb, ancaq 700 binin üzərindədir. Süd vəzi xərçəngi dünyada 1 milyon 700 min xəstələnir, 541 min nəfər ölür. Bizim ölkədə keçən il 20 il qabaqdan müqayisə eləsəniz, düz deyirsiniz, 3 il 3 dəfə artıb.
Amma 20 il qabaqki iqtisadiyyatdan bugünkü iqtisadiyyata baxın. İnsanlar nə qədər yaxşı yaşamağa başlayıblar. Keçən il Nəsim müəllim 1967 nəfər olub. Bəli, 1967 nəfər süd vəzi xərçənginə xəstələnmə olub. İkinci yerdə də ağciyər xərçəngi. İkinci yerdə də ağciyər xərçəngi durur. Ancaq ölümə gedib baxsanız, ağciyər xərçənginin ölüm birinci yerdədir. Çünki bunu qəbul edir, bütün dünya qəbul edir. Ağciyər xərçənginə yardım göstərmək kifayət qədər çəkindir. Çünki erkən diaqnostikası zəifdir. Ancaq süd vəzi xərçəngindən heç nə tələb olunmur. Hər bir xanımdan tələb olunur ki, vaxtaşırı, qurşağa qədər, güzgünün qarşısında durub, süd vəzlərini gözləri ilə, əlləri ilə müayinə eləmək, 35-40 yaşından sonra bir dəfə həkim qəbuluna ildə gəlmək lazımdır. 2 ildən bir mammografiya və yaxud da ultrasəs müayinəsi, süd vəzinin formasının dəyişməsi, gilədən ifrazat bunun erkən aşkar olunmasına səbəb olur. Mən bir dəfə də demişəm bunu, bizim xəstə olub, mənim gəncliyimdə o mənlə barabar yaşayıb. 36 il radikal müalicədən sonra ömür sürüb. Bu yaxınlarda Ağdam rayonundan, adını demirəm, bir xəstəm qucaqlayır məni belə, deyirəm, adım filan kəs deyil, mazqala demişdim, yaxşı ki, saxlaya bildim özüm. Deyirəm, hə, deyirəm, neçə il keçib? Deyir, doktor, 21 il bundan qabaq siz mənə əməliyyat eləyibsiniz. Nəsim müəllim, bir məqamı xatırladım, siz də bunu müsahibələrinizdə bildirmişsiniz. Ağciyər xərçənginin yaranma səbəblərindən biri də tütündən istifadə ilə. Tütün və tütün məhsullarından aktiv və pasiv istifadə etmək. Amma kişi aktiv və pasiv. Kişilər daha çox istifadə edirlər, bu qadınlarda da ağciyər xərçəngi artır. Ağciyər xərçəngi rast gəlinir. Bizim ölkədə qadınlarda ağciyər xərçəngi kifayət qədər azdır. Kişilərdə kifayət qədər çoxdur. Çünki bizdə tütündən istifadədə bir qədər çox istifadə edən ölkələr sırasındayıq. Belə deyim. Və gənclər də çox-çox təəssüf olsun ki, bəzən gənclər öz ətrafında fərqlənmə bir imici kimi bahalı siqaret qutularının əlində gəzdirib və ondan istifadə etmədə görürlər. Əvəzinə kitab oxumaq lazımdır. Dünya miqyasında hər 5 kişidən biri xərçəngə tutulur, amma 6 qadından biri. Bəli, ağciyər xərçəngində. Amma bu nisbət Azərbaycanda necədir? Daha aşağıdır. Azərbaycanda biraz da aşağıdır. Bizdə qadınların ağciyər xərçənginə tutulması daha azdır. Çünki nədən irəli gəlir? Burada da bir 30-35 il gündə 20-40 arası siqaret çəkməyə bağlıdır bu. Qadınlar adətən pasiv siqaret çəkənlər olurlar. Çünki hər hansı bir məclislərdə və yaxud da ev şəraitində və dünyada 1975-ci ildə belə bir onkoloqlar cəmiyyəti şuarla çıxış elədi ki, papirot çəkməklə mübarizə. Bilirsiniz, bir sıra ölkələr qoşuldu. O cümlədən artıq bizim ölkədə də parlament qərarı var, yüksək cərimələr var. Artıq, və mən son vaxtlar bir iki dost filminə baxırdım. Qədimdən çəkilmiş bir filmdir. Gördüm ki, siqaretləri bizdə də artıq nişanlayıblar və o görsənmir. Bilirsiniz, bu cürə təbliğatların və yəqin ki, cərimələrin olması vacibdir. Cərimələr haqqında qanunda var, ancaq icra forması hələ yoxdur. Mən sizə çox narahat edici bir faktor deyim. Buyurun. Xəstəxanada və xəstəxananın həyətində, universitetdə və universitetin həyətində siqaret çəkmək qadağandır. Orta məktəblərdə də onu kimi. Ancaq gənc gəlir, deyirsən ki, vətəndaş, oğul, qardaş, dost, burada siqaret çəkilmir. Elə cavablar verir ki, az qalırsan, ümumiyyətlə bu sözü dediyini bir də dilinə gətirməyəsən. Tamam, peşman olursan yəni. Təəssüf ki, mən yenə gənclərə müraciət eləmək istəyirəm. Buyurun. Qərbi Kasım Üniversitesi Tədbiq Politologiya Mərkəzinin eksperti Rəhim Reyşan. Mənim sualım belədir ki, Respublikamızda xərçəng xəstəliyinə tutulmuş şəxslər daha çox xarici ölkələrə üz tuturlar. Səbəb nədir bunun və bunu necə açıqlamaq olar ki, yəni öz həkimlərimizin potensialı zəifdirmi? Buna görə üz tuturlar xaricə, yoxsa yox, bunu bilmək. Deməli, sizin dediyiniz ümumi sözlər həqiqəti əks etdirmir. Azərbaycanda kifayət qədər müasir Milli Onkoloji Mərkəzi, Azərbaycan Tibb Üniversitesinin Onkoloji Klinikası, Lənkəran, Şirvan, Gəncə, Mingəçevir, Sumqayıt, Şəki,
Ağcabədi kimi yerlərdə bu xidməti göstərən professionallar var. Və siz də bilin, bütün əhali də əgər işidənlər bilsinlər. Onkoloji xəstəliyə görə bir dəfə xaricə getmək olar. Onkoloji xəstəliyin müalicəsi 6-1 il, il yarım arasında davam edir. Və bu yalnız öz ölkəsində aparıla bilər. Və xarici ölkədə aparılmış müalicələr, bir dəfə aparılmış müalicə bu xəstəliyin sağalmasının heç biri olmur. Bu çox müayinə xarakterlər. Onlar, həmin dediyin adamlar pulu xərclənib qutaran kimi gəlirlər bizim klinikaya və bizdən dava eləməyə ki, qanunu çıxardırlar ki, mən pulsuz müalicə olunmalıyım. Niyə xarici ölkələrə gedirlər? Nəsim müəllim, elə pulla bağlı söhbət düşdü. Milli Məclisin bu Səhiyyə Komitəsinin son iclaslarında komitənin sədri Əhliman Əmiraslanov onkoloji xəstələrin müalicəsi üçün tələb edilən şiş əleyhinə dərmanların alınması ilə bağlı maliyyə vəsaitinin artırılması məsələsinə qaldırılmışdı. Bu dərmanlar kifayət qədər bahalı dərmanlardır. Bu istiqamətdə hansı bir addımın atılması gözlənilmi? Ümumiyyətlə, vətəndaşlara bu dərman məsələsi, onkoloji xəstələrə necə verilir, hansı formada verilir? Bu günləri kimyəvi dərman preparatları səhiyyə xərclərindən kənardadır. Və ölkədə bəlli bir məbləğ ayrılır ki, bu dərmanların alınmasına istifadə olunsun. Sir deyil, milli valyutamız xarici valyutaya nisbətən güclü olduğu dövrdə, çox səmimi deyirəm, ən bahalı target terapiyası deyirlər, bir xəstəyə birdən 20-30 min manat civarında müalicə vermə imkanlarımız kifayət qədər var idi. Bugün də büdcə pis deyil. Lakin bugünkü pullarla adi rejimlə kimyəvi dərman terapiyasının bir kursuna ortalama 400-500 manat vəsaitlər. Əsasən hansı ölkələrdə istehsal olunur bu dərmanlar? Deməli, yəni, post-sovet məkanında var mı belə? Post-sovet məkanında da var, xarici ölkələrdə də var. Kifayət qədər dərman qıtlığı dünyada yoxdur. Sadəcə olaraq vəsaitin ayrılmasında, indi düzdür, mən Milli Məclisin üzvü deyiləm və o rəqəmləri də bilmirəm. Sadəcə olaraq yəqin ki, üçüncü oxunuşda qəbul olunacaq. Mən vəsaiti ayıranlara da, Milli Məclis deputatlarına da qulaq asanı varsa müraciət eləyirəm ki, onkoloji xəstələrin dərman vəsaitlərinə ayrılan pulu çoxaltsınlar. Ancaq bugün çox səmimi deyirəm ki, bizdə xətt deyirlər. Birinci xətt, ikinci xətt, üçüncü xətt kimyəvi dərman terapiyası. Birinci xətti tamamilə ödəyə bilirik. Vasitəsiz ala bilir. Ancaq bir sıra dərman preparatlarını xəstə kimyəvi dərman müalicəsindən sonra evdə qəbul eləməlidir. Onu xəstəxananın vermək gücü yoxdur və haqqı da yoxdur. O şeyi ki, evdə qəbul eləyir. Məsələn, bu da hamı xəstəyə deyil. Əgər ürək xəstəliyi varsa, yanaşı dərman qəbul eləməlidir. Qaraciyərində problem varsa, yanaşı dərman qəbul eləməlidir. Bu vəsaiti xəstə özü də bir qədər kömək eləməlidir. Bir məqamı xatırladım. Siz elə bu sualla bağlı olan məsələdir. Cənab Prezidentin Belarusda son səfəri zamanı razılaşmalarda, əldə olunan razılaşmalardan biri də Azərbaycanda məhz elə onkoloji xəstəliklər ilə bağlı dərman preparatlarının istehsalı ilə əlaqədardır. Nə dərəcədə vacibdir məsələ? Ümumiyyətlə, möhtərəm Prezidentimiz bütün bu 15 il ərzində apardığı siyasət sırf sosial əhali üçün bir proqramdır. Hər bir an istədiyi bir dövlətdə imkan yarandıqda, istərsə Rusiya Federasiyası, istərsə qonşu İran, istərsə qardaşımız Türkiyə və yaxud da bizdə dost münasibəti olan Belarusiyanın dərman istehsalı imkanlarından və onun Azərbaycanda o zavodların qurulmasından və yaxud da ki, müəyyən mübadilə əsasında əldə olunmasının çox vacib bir məsələdir. Düşünürük ki, kifayət qədər yaxşı olar. Belarus bu sahədə kifayət qədər inkişaf eləyir və keyfiyyətli preparatlar. Niyə görə deyirəm? Söhbət ondan Belarusiyadan deyil. Biz hamımız Sovetlər ölkəsindən çıxmış bir ölkəyik. Bizim ölkədə vaxtı ilə olan dərman istehsalı zavodları o qədər güclü deyildi.
Ancaq hazırda mən bilən Sumqayıtda və Neftçalada belə bir parklar, artıq dərman istehsalı zavodları qurulmaqdadır və bu qurulacaq dərman istehsalının içərisində o dərmanlar da yəqin olacaq. Əminəm. Bayaq fikrim yarımçıq qaldı. Biz 2014-cü ilə qədər xəstələri 100% kimyəvi dərman preparatlarla təmin edə bilirdik. O vaxtıkin manatın dəyəri beynəlxalq valyutadan yüksək idi. Və əminəm ki, bir müddət keçdikdən sonra bu imkan daha da yaxşılaşacaq. İkinci bir tərəfdən, yəqin ki, sığorta təbabəti deyilən bir təbabət də var. Ancaq bir şeyi hamımız bilməliyik. Məcburi sığorta təbabəti də böyük imkanlar yaradacaq. Ancaq hər bir kəs özünün gələcəyi üçün, öz sığortası üçün, öz təqaüdü üçün, öz xoşbəxt, yaşlı, ahıl, qoca yaşlarında sağlamlığı və xəstələnməyin qarşısı ilə mübarizə aparmaq üçün gənc yaşlarından tədbir görməlidir. Daha rahat yaşamaq üçün. Daha rahat yaşamaq üçün. Yaxşı təhsil almalıdır. Yaxşı sənət sahibi olmalıdır. Bilirsiniz, mən onun əleyhinəyim ki, insanın cibində hər hansı bir təhsil diplomu var. Təhsil diplomuna gərək uyğun biliyimiz olsun, uyğun qabiliyyətimiz olsun, yaxşı işlərdə çalışaq, əhalimizə kömək eləyək, müəyyən vasitələr toplayaq və vasitəni, həyat ehtiyatlarını həmişə quraq. Təşəkkür edirəm, yenə bizim gənclərin sualı vardı. Kimin sualı var? Buyurun. Qərbi Kasb Universiteti Tətbiqi Politologiya Mərkəzinin eksperti Firuzə Hüseyn. Mən birinci təklif irəli sürmək istərdim və bir də sualım olacaq. Təklifim o olacaq ki, mən istəyərdim ki, bir sıravi vətəndaş olaraq siqaret çəkənlər bizim sağlam yaşama hüququmuzu pozur və istəyərdim ki, 18 yaşdan aşağı siqaret çəkənlər onların etdiyi bu hərəkət qanun pozuntusu hesab olunsun. Və ümumiyyətlə bu siqaret qanunsuz şəkildə siqaret satan mağazalar hamısı, yəni bunlar qanunsuz hesab olunsun və ümumiyyətlə ictimai yerlərdə insanların bu hərəkəti etməsinə yüksək məbləğdə cərimə tətbiq olunsun. Çünki biz bu hərəkət biz özümüz siqaret çəkmədiyimiz halda ağciyər xərçənginə tutula bilərik onların bu Yəni, onların bu hərəkət etməsi nəticəsində ona görə istəyərdim ki, cərimə tətbiq olunsun. Bu, bizim hüquqlarımızın pozulmasıdır çünki. Biz sağlam yaşama hüququmuz var bizim. Və sualım da kimyoterapiya haqqında olacaq. Ola bilərmi ki, bu kimyoterapiya bu xəstəliyin, xərçən xəstəliyinin qarşısının alınması üçündür və kimyoterapiyadan yaşlı insanlara pis təsir eləyir kimyoterapiya. Bu dünyasını dəyişərsə insan əgər müalicə müddətində bu məsuliyyəti kim daşıyır? Təşəkkür edirəm. Aydın oldu yəni. Aydın oldu. Biraz başa düşdüm. Deməli, birinci təklifinizin artıq qanunu var. Qanun var və məhdudiyyətlər var. Sadəcə olaraq, sizin hamınız sosial aktiv olmalısınız. Müəllimlərimdən biri deyirdi ki, auditoriyanı yaxşı oxuyan görmək istəyirsinizsə, hər qız bir oğlana başa salsa ki, həyatda yaxşı olmaq lazımdır, kifayətdir. Təəssüf ki, bizim qızlar bu saat sosial aktiv deyirlər. Papirot çəkənin qarşısında bir az etiraz eləsəniz, sizə qarşı hörmət kifayət qədər çoxdur. O ki, qaldı kimyəvi dərman terapiyası və yaş məsələsi. Kimyəvi dərman terapiyasına göstərişlər olduğu kimi əks göstərişlər də var. Əks göstərişlərin içərisində bir sıra xəstəliklər, o cümlədən yaşdan irəli gələn ürək qandamar sisteminin və digər orqanların pozunluqlarının da əks göstərişləri var. Ona görə bu professionalların işidir və professionallar bunu araşdırdıqdan sonra qərar qəbul edirlər. Səmimi olaraq demək istəyirəm ki, kimyəvi dərman terapiyası cərrahiyyədən ağır bir müalicə üsuludur. Cərrahiyyə əks göstərişlər daha azdır. Nəinki kimyəvi dərman terapiyasına. Kimyəvi dərman terapiyası bütün orqanizmin təsir eləyir. Cərrahi müdaxilə, lokal, yerli təsir eləyir. Ona görə kimyəvi dərman terapiyası və yaş məsələsi onkoloqların nəzər diqqətindədir. Kifayət qədər kimyəvi dərman terapiyasından məşğul olan küllü miqdarda onkoloqlarımız var və biləsiniz ki, bizim ölkə dünyadan təcrid olunmuş bir ölkə deyil.
ESMO deyilən bir Avropa Onkoloqlar Cəmiyyətinin ildə bir dəfə toplantısı var. Hər il bizim həkimlərin böyük əksəriyyəti orada iştirak eləyir. ASCO, Amerikanın belə bir cəmiyyəti var, orada iştirak eləyirlər. ECHO, yəni bütün beynəlxalq cəmiyyətlərdə inkişaf eləyirlər və dünyanın heç bir ölkəsinin həkiminin o biri həkimlə gizlin bir sirri yoxdur. Və biz orada təlimləndiririk və müəyyən ədəbiyyatla da silahlanıb geri qayıdırıq və kimyəvi dərman preparatını əldə elətdikdən sonra həmin müalicəni bizim sadaladığım onkoloji müəssisələrdə yüksək səviyyədə aparmaq mümkündür. Aparırıq da, təəssüflər olsun ki, bu kimyəvi dərman terapiyasından sağalmış adamlar sadəcə olaraq efirə çıxıb, mətbuata çıxıb bu barədə danışmırlar. 1974-cü ildə Amerika Birləşmiş Ştatlarının xanımı və vitse prezidentin prezidentin və vitse prezidentin xanımları süd vəzi xərçəngindən müalicə olunduqdan sonra hər ikisi böyük məqalə ilə çıxış eləmişdilər və əhaliyə çağırış eləmişdilər ki, gəlib müalicə olunmaq lazımdır. Nəsim müəllim, bir məqama da diqqət çəkmək istəyirəm, bu sonuncu sualımdır. Demək, 2014-2015-ci illəri əhatə edən Azərbaycan Respublikasında əhali sakinliyi və demografik inkişaf sayəsində dövlət proqramında uşaqlıq boynu xərçənginin erkən aşkarlanması və qarşısını alınması ilə bağlı milli fəaliyyət proqramının hazırlanması nəzərdə tutulmuşdu. Mən onun hazırlanıb-hazırlanmamadığı barədə məlumatlı deyiləm, amma sualım başqa bir məqamla bağlıdır. Bütövlükdə daha öncə qeyd etdiyimiz kimi süd vəzi xərçəngi və ağciyər xərçəngi daha çoxdur Azərbaycanda. Bu iki istiqamətlə bağlı xüsusi dövlət proqramının hazırlanmasına ehtiyac var mı? Deməli, bəd xəstəliklərlə mübarizə üçün milli protokollar hazırlanır. İctimai Səhiyyə və Milli Onkologiya Mərkəzinin əməkdaşları və bizim də klinikanın əməkdaşları cəlb olunmaqla hər bir nazoloji vahid, hər bir xəstəlik üzrə belə proqramlar hazırlanır. Dediyiniz uşaqlıq boynu xərçənginin həmin o milli proqramının bir toplantısında mən də iştirak etmişdim. Orada əsas məsələ bu xərçəngi əmələ gətirən bir insan papilloma virusu deyilən bir virus var və onun erkən yaşlardan vaksinasiyası məsələsi qalxmışdı. Yaddaşı məni aldatmırsa, o cümlədən ölkə ambusmanı buna qarşı çıxış elədi. Çünki dünyada onun nəticələri o qədər inandırıcı və aşkar deyildi və vaksinasiyadan sonra bu xəstəliyə tutulmanın azalıb artma məsələləri müəyyən qədər şübhəli olduğundan o məsələ bizim ölkədə bir qədər qaldı. Mən bilən müzakirə proqramı olacaq və bu günləri uşaqlıq boynu xərçəngi bizim ölkə üçün əsas problemlərdən biri təşkil eləmir. Təşəkkür edirəm. Ağciyər və süd vəzidir. Onunla da mübarizə üsullarımız var. Əminəm, bir onkoloq kimi mən bütün əhalimizi, sizləri, dinləyicilərimizi, seyircilərimizi əmin eləməyə çalışıram ki, səadət öz əlimizdə, öz ölkəmizdə, öz həkimlərimizdədir. Sərhəddən kənara baxıb nəyisə axtarmaq lazım deyil. Türkün bir misalı var, deyir, qonşunun bağçası yaşıl görünər. Bizim bağça hamının bağçasından yaşıldı. Ümid edirik ki, elədi Nəsim müəllim. Təşəkkür edirik verilişimizə gəldiyinizə görə. Həyat gözəldir və onu sağlam yaşamaq lazımdır. Xəstəlik həyatın sonu deyil. Həyatın sonu xəstəliyə təslim olunan anla başlayır. Bu günlük isə bu qədər. Sabah eyni vaxtda, eyni məkanda görüşmək üzrə. Salamat qalın. Düzgün seçim.